Ağdam rayon ərazisində alaq otu olan tikanlı quş üzümünə qarşı fitosanitar müşahidə və kimyəvi mübarizə tədbirləri həyata keçirilir. Sahələrdə yüzlərlə hektar sahədə tikanlı quş üzümünün yayıldığı müəyyən edilib. Alaq otları ilə mübarizə tədbirləri hazırda pambıq sahələrində, yol kənarlarında, küçələrdə, tikinti binalarının və Müdafiə Nazirliyinin hərbi hissələrinə yaxın ərazilərdə aparılır. Onlar mexaniki üsulla yığılaraq sahədən kənarda yandırılır. Biz mütəmadi olaraq Respublika Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşlarından birgə karantin alaq otlarına qarşı birgə müşahidələr və mübarizələr aparırıq. Bugünlərdə həmçinin zərərli karantin alaq otu olan tikanlı quş üzümünə qarşı kimyəvi mübarizə aparırıq və haradakı texnikaların inkişaf istifadəsi çətin olur, orada da həmçinin mexaniki mübarizə aparırıq. Hazırda Ağcabədi-Zərdab yolunun çəkilişi ilə əlaqədar olaraq bu alaq otu Qarqar çayından gətirilən daş çınqılları vasitəsilə pambıq sahələrində, otlaq sahələrində, çəmənliklərdə və magistral yolun sağ və sol tərəflərində, eləcə də daşlı çınqıllı ərazilərdə geniş yayılıb. Tədbirlər əsasında məlum olmuşdur ki, qarqaralı əkilən sahələrdə 50-60 bir kvadrat metrdə 50-60 quş üzümü kolu olduqda qarqaralı məhsuldarlığı 50-60% aşağı düşür. Yəni, bu onu göstərir ki, bu karantin alaq otunun kökləri 3 metr dərinliyə getdiyi üçün bütün mineral maddələri mənimsəyir və mədəni bitkilərin inkişafına mani olur, hətta mədəni bitkilər məhv olmaq dərəcəsində gəlir çatır. Ona görə də biz bu tədbirlərimizi tamadi olaraq davam etdirəcəyik. Ən əsas məqsədimiz budur ki, tikanlı quş üzümü mədəni bitkilərə sirayət. Təhlükəli hesab olunan tikanlı quş üzümü bitkisi Ağdam Füzuli rayonlarının işğal altında olan ərazilərində, Ağcabədi və Şəki rayonlarında rast gəlinir. Bərdə, Tərtər və Zərdab rayonlarında yayılma ocaqlarının olması da ehtimal olunur. Habil Aslanoğlu, Sevda Mürsəlli, Lider TV, Ağdam.